Erməni mətbuatı yenə də dezinformasiya informasiya yaymaqla məşğuldur. Belə ki, Rus Arminfo iddia edir ki, güya Azərbaycan qondarma arsahı total blokadiyalıdır. Artıq iyunun 15-dən nə Qırmızı Xaç Cəmiyyətinin, nə də Rusiya Silməramı kontingentinin avtomobilləri qanunsuz quraşdırılmış keçid məntəqəsindən keçə bilmir. Azərbaycan tərəfi Ermənistan ərazisində bayraq saçmaq istəyərkən, Həkəri körpüsündə özünün təxribatından sonra Stepanakert-Gorus yolunda hər iki istiqamətdə hərəkəti tamamilə bağlayıb. Rus Arminfoya müsahibəsində Erməni Pərəst Dövlət Dumasının MDB işləri üzrə komitəsi sədrinin birinci mavini Konstantin Zatulin yenə öz amplasındadır. O, Dağlıq Qarabağ ətrafındakı vəziyyəti özünə məxsus şəkildə təhlil edərək qeyd edib ki, Laçın dəhlizinin nə vaxt və hansı qüvvələrin köməyi ilə azad ediləcəyini və Rusiya sülh məramlarının bunda iştirak edib etməyəcəyini proqnozlaşdırmaq çətin. Dövlət Dumasının deputatı Bakının hərəkətlərini ultimativ adlandırıb və bunu qəddarlıq kimi dəyərləndirib. Eyni zamanda bu hərəkətləri qondarma erməni soyqırım illərində gənc türklərin ermənilərə qarşı hərəkətləri ilə müqayisə edib. Zatulin İlham Əliyevin Paşinyan hökumətinin iradəsizliyini hiss edərək Stepanakert və İrəvana təzyiq göstərməsinə də diqqət çəkib. Zatulinə görə Bakıya qarşı diplomatik inandırma üsulları çoxdan tükənsə də, nədənsə Rusiya tərəfi Azərbaycanın razılaşmaları pozmaq cəhdlərinin qarşısını almaq üçün qəti addımlar atmış.